Azərbaycan xalqı tarixi boyu böyük itkilərə məruz qalmışdır. Vətənin bu çətin günlərində onun yanında olan, keşiyində olan igid-igid Azəri oğulları olmuşdur. Onlardan biri də canından keçərək şəhidlik zirvəsinə uzanan Əlif Hacıyevdir. Bu, müasir gənclər üçün vətənpərvərlik simvoludur. Biz Azərbaycanın müasir gəncləri olaraq Əlif Hacıyevin timsalında digər şəhidlərə baxaraq Azərbaycana layiq vətəndaş olmağa çalışırıq və çalışacağıq. Əlif Hacıyev 1953-cü il iyunun 24-də Xocalı şəhərində anadan olmuşdur. O, 1970-ci ildə orta məktəbi bitirdikdən sonra sürücülük peşəsinə yiyələnmişdir. 1971-ci ildə hərbi xidmətə çağırılmış və 1973-cü ildə hərbi xidmətini başa vurduqdan sonra Xankəndi şəhərində avtonəqliyyat müəssisində sürücü işləmişdir. 1976-cı ildə keçmiş SSR-i Daxili İşlər Nazirliyinin xüsusi orta meclis məktəbinə daxil olmuş və 1979-cu ildə həmin məktəbi bitirmişdir. 1981-ci ildən etibarən SSR-i Daxili İşlər Nazirliyinin akademiyasında öz təhsilini davam etdirmişdir. Əlif Lətifoğlu Hacıyev 1953-cü il iyunun 24-də Xocalı şəhərində anadan olub. O, 1974-cü ildə Daxili İşlər Nazirliyində rəis kimi fəaliyyət göstərib. 1990-cı ildə isə Xocalı Havalimanı Daxili İşlər Nazirliyində fəaliyyət göstərib. Erməni təxribatçılarına qarşı cəsarətlə mübarizə aparıb. O, Xocalı Havalimanını erməni və rus qüvvələrinin əlindən xilas edib. 1992-ci il fevralın 25-nə 26-sına keçən gecə, səhərə qədər ermənilərə qarşı cəsarətlə mübarizə aparıb və döyüş meydanında həlak olub. Əlifin qəlbində daşlar törtökünlərdə qarşı nifrət və uşaqlıqdan yuva salmışdı. Buna görə də Əlif Hacıyev uşaq vaxtlarından onlara qarşı özünü mübarizəyə hazırlamışdı. İllər keçdi, Əlif Hacıyev böyüdü və onun uşaqlıq arzusu həyata keçdi. Daxili İşlər Nazirliyində o işə düzəldi. Polis fəaliyyətinin ilk günlərindən başlayaraq o daşnaqlara qarşı mübarizəyə fəal bir şəkildə qoşulmuşdu. Həmin dövrdə Dağlıq Qarabağ Muxtar Vilayətinin tərkibində gizli şəkildə fəaliyyət göstərən mərkəzə ermənilər küllü miqdarda vəsait və silah-sursat gətirirdi. Heç kəs onları risk edərək ifşa edə bilmirdi. Lakin Əlif Hacıyev daşnaqlara qarşı uşaqlıqdan mübarizə apardığına görə onların bütün planlarını pozmağa nail ola bilmişdi. Həmin qurumun həyata keçirdiyi cinayətlər Əlif Hacıyev vaxtında ifşa edir və onun planlarını pozurdu. Və Əlif Hacıyev həmin qurumda əməli başlı bir baş ağrısına çevrilmişdi. Ona görə də onlar öz söhbətlərində Əlif Hacıyevi aradan qaldırmaq üçün planlar qurulurdu. Bir müddət keçdi və Əlif Hacıyev yalandan şərlənərək rüşvət aldığı bəhanəsi ilə Dağlıq Qarabağ Muxtar Vilayətinin prokurorluğu tərəfindən saxlanıldı. İstintaq tam 9 ay müddətinə davam etmişdi və sonunda ermənilər öz istəklərinə nail oldu. Əlif Hacıyev 10 il müddətinə azadlıqdan məhrum edildi. Həbsxana dövründə o sınmadı, əyilmədi, öz mənliyini, hüquqlarını qoruya bildi. Həbs həyatında o yenə də xalqını düşüb, ona necə kömək edəcəyi barədə planlar həyata keçirilirdi. Bir gün Əlif Hacıyev Dövlət Təhlükəsizlik Komitəsindən bir məktub yollamağa nail ola bildi və Dövlət Təhlükəsizlik Komitəsinin bir qrup əməkdaşı Əlif Hacıyev ilə görüşə gəldi. O, həmin mərkəz haqqında onları ətraflı məlumatlandırdı. Lakin həmin məlumatlar lazımlı bir formada nəzərə alınmadı və yenə də baş verən cinayətlərin qarşısı vaxtında alınmadı. 1987-ci ildə Əlif Hacıyevin həbsi 10 ildən 6 ilə endirildi və bir müddətdən sonra isə o azadlığa buraxıldı. 3 il sonra 1990-cı ildə Əlif Hacıyev azadlığa çıxdı və o yenə də öz xalqı üçün mübarizə etməyə başladı. Əlif Hacıyev 1991-ci ilin dekabr ayında daxili işlər orqanlarına qəbul olunaraq Xocalı Təyyarə Limanı xətti daxili işlər bölməsinə rəis təyin edildi. O, eyni zamanda Xocalı aeroportunun komendatı idi. Əlif hər gün yürüşçülərlə görüşür, öz təcrübəsindən yararlanaraq onlara məsləhətlərini verirdi. Xocalı cəngavərinin əzimkarlığı nəticəsində Xocalı erməni millətçiləri tərəfindən tamamilə nəzarətdən çıxmışdı. Buna baxmayaraq, düşmənlər öz iyrənc planlarını həyata keçirməkdə davam edirdilər. Xocalı hər tərəfdən mühasirəyə alınmışdı. Bu təhlükəni Əlif çoxdan duymuşdu. Bununla bağlı hər gün paytaxta xəbər göndərir, təcili tədbir görülməsini tələb edirdi. Kömək isə gəlmirdi.
Nəhayət, Əlifin qorxduğu dəhşətli faciələr baş verdi. Erməni millətçiləri tarixdə misli görünməmiş cinayət əl atdılar. 1992-ci il tarixdə misli görünməmiş faciəni, Xocalı faciəsini törətdilər. Bu faciə nəticəsində 613 nəfər qətlə yetirildi. Qətlə yetirilənlər arasında 63 nəfər körpə uşaq, 106 nəfər qadın, 70 nəfər axıl qocalar idi. Sakinlərdən 51 nəfəri xüsusi qəddarlıqla qətlə yetirilmişdi. Əlif Hacıyev işinin peşəkarı olmaqla yanaşı, ailəsində də bir o qədər mülayim və mehriban idi. Özündən sonra iki yadigarı qaldı. Övladlar vəfat edən zaman azyaşlı idilər. Həyat yoldaşı onu xatirələrində qayıqkeş bir ata kimi xarakterizə edir. Dostluqda sədaqətli, ailədə mehriban, döyüş zamanı isə düşmana qarşı amansız idi Əlif Hacıyev. Xocalı faciəsi zamanı göstərdiyi əzimkarlıq və şücaət onu Azərbaycan xalqının yaddaşında əbədi olaraq yaşadacaqdır. 1992-ci il 25 fevral tarixində Xocalı əhalisi ermənilər tərəfindən edilən xəbərdarlığı qəbul etməyərək yenə də paytaxtdan kömək gözləyirdilər. Əlif Hacıyev və onun dəstəsi səhər saat 5-ə qədər qeyri-bərabər olmaqla azğınlaşmış rus hərbiçiləri və erməni yaraqları ilə vuruşurdular. Əlif Hacıyevin göstərdiyi şücaət və qəhrəmanlıq sayəsində bir qısım əhali Ağdamın Şirli kəndi istiqamətində təhlükəsiz zonaya çıxa bilmişdirlər. Və onları təhlükəsiz zonaya çıxardıqdan sonra Əlif Hacıyev yenidən döyüş bölgəsinə qayıtmışdır. Avtomatın darağını dəyişdikdə onun güllə onun qəlbinə sancılmışdır və o qəhrəmancasına Xocalıda şəhid olmuşdur. Ölümündən sonra cənab prezidentin 1992-ci il 6 iyul 831 saylı fərmanına əsasən o milli qəhrəman adına layiq görülmüş və Şəhidlər xiyabanında dəfn olunmuşdur. Bakı şəhərində Nizami rayonunda yerləşən küçələrdən biri onun adını daşıyır. Allah rəhmət eləsin, vətən sağ olsun. Hal-hazırda biz Azərbaycanın igid oğlu milli qəhrəmanımız Əlif Hacıyevin yaxınları və əzizləri ilə birlikdəyik. Yanında əyləşən xanım Əlif Hacıyevin böyük bacısı Şükürfə xanım, balaca bacısı Mina xanım və Mina xanımın yanında əyləşən bəy silah yoldaşı, döyüş yoldaşı olan Nazim bəydir. İlk əvvəl sizə təşəkkürümüzü bildiririk ki, sayılı asan xidmətin adından, öz qrupumuzun adından ki, dəvətimizi yerə salmayıb gəldiniz, çox sağ olun. Və istəyərdik ki, qəhrəmanımız haqqında bir də ki, sizlərdən eşidək. Azərbaycanın ilk milli qəhrəmanı Əlif Hacıyev haqqında, Süleyman Hacıyev haqqında danışmaq biz bacılar üçün həm çətin, həm kədərli, həm ağırdır. Ona görə çətindir ki, Əlif Hacıyevi Qarabağsız, Xocalısız, Xocalını Qarabağı Əlif Hacıyevsiz görmək mənim üçün heç təsəvvürümə belə gətirə bilmirəm. Əlif Hacıyev dövlətini, millətini, xalqını çox sevən bir oğlan idi. O dövlətinə, xalqına çox bağlı bir oğlan idi. O həmişə deyirdi ki, mən Xocalısız, Qarabağsız heç vaxt yaşaya bilmərəm. 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecə Sovet hərbi birləşmələri ilə erməni hərbi birləşmələrinin Xocalı şəhərinə hücumu nəticəsində canından, qanından keçmiş fədakarlıqla qəhrəman olan Əlif Hacıyev onlarca qadın, uşaq, qocaları xilas edərkən qəhrəmancasına həlak olmuşdur. Xocalıda Azərbaycanın suverenliyi uğrunda, torpaqlarımızın azadlığı uğrunda həlak olan oğul və qızlarımıza Allahdan rəhmət diləyirəm. Onların ruhu qarşısında həmişə baş əyirəm. Əlif Hacıyev həmişə öz xalqına, dövlətinə o qədər bağlı idi ki, hələ uşaqlıq illərindən o ermənilərin Azərbaycanlara qarşı haqlısızlığın həmişə görürdü və bunlara qarşı mübarizə aparırdı. O, hətta o Leningrad Ailə Polis Akademiyasını bitirərkən o oradan yarımçıq oradan perevod alıb gəldi Azərbaycana ki, mən Azərbaycanımızı qorumalıyam. Torpaqlarımızın azadlığı uğrunda mən iştirak eləməsəm, kim iştirak edər? O təyinatım dəyişdirib Azərbaycana gəldi və Azərbaycan Xocalı şəhərində o işləməyə öz daxili işlər orqanlarında öz fəaliyyətini davam etdirməyə başladı. O, ermənilərin Azərbaycanlara qarşı haqsızlığın görürdü və bunlara heç bir dözə bilmirdi. O, Əlif haqqında həmişə ermənilər onu aradan götürmək məqsədi ilə onun haqqında həmişə çalışırdılar ki, onu aradan götürsünlər. Onlar öz bədbin
hərəkətlərinə də nail oldular. O Əlifi 1984-cü ildə həbsə atdılar. Lakin o uzaq Arxangelski vilayətinin Severodvinski şəhərində 4 il həbs cəzası alandan sonra bəraət alıb yenidən Xocalıya, Xocalı şəhərinə, Qarabağa qayıtdı. O yenə də ermənilərlə üz-üzə gəlir və ermənilərin haqsızlığına dözə bilmirdi. Yenə də o 1992-ci ildə dediyim kimi fevral ayının 25-dən 26-sına keçən gecə qəhrəmancasına həlak oldu. İki saylı Asan xidmətin bütün əməkdaşlarına, müdiriyyətinə, öz adımdan, ailəmiz adından, bütün xocalar adından təşəkkürümü bildirirəm ki, siz bunu bütün ictimaiyyətə çatdırırsınız, nəsildən nəsilə ötürürsünüz. Sizə öz böyük təşəkkürümü bildirirəm. Çox sağ olun söz verdiyiniz üçün. Mənim üçün Əlif haqqında danışmaq çətindir. Ona görə ki, Əlif bir komandir yox, əslində bir qardaş idi. Əslində mərd bir vətən evladı idi. Hər çətin anlarımızda öz diqqətin bizlərdən əksik etmirdi. Bizim dərdlərimizə şərik olur və bizimlə paylaşırdı. Əlif Hacıyev haqqında nə deyə bilərəm? Əlif Hacıyev elə anadan, doğulandan qəhrəman idi. O bir daha biz onu tanıdığımız devirdə sübut etdi ki, doğrudan da o mərd igid, Azərbaycanın mərd igid evladıdır. O öz işi ilə bunu sübut etdi. 1991-ci ilin əvvəlləri nəzərinizə çatdırım ki, Xocalı aeroportunda bir nəfər də olsun belə azərbaycanlı strateji bir bölgə idi. Bir dənə azərbaycanlı da olsun o aeroportda xidmət etmirdi. Məhz Əlif Hacıyevin sayəsində, onun göstərişi əsnasında Xocalı aeroportu Azərbaycan dövlət hüquq mühafizə orqanlarının tabiçiliyinə keçirdə bildi, cəlb edə bildi. Qeyd etdi böyük bacısı Şükrə xanım. Əlif ermənilərin sanki boğazında bir dikan idi. Nə geri keçirdi, nə qabağa. O ona görə ki, Əlif hələ öncə, o illərdən öncə erməninin bəzi pis üzdən İraq pis işlərinin, niyyətlərinin üstün açmışdı. Ona görə də onlar Əlif Hacıyevi heç vaxtı sevmirdilər. Və elə ona görə də Əlif Hacıyevin başına 1 milyon dollar dəyərində pul qoymuşdular ki, əs Əlif Hacıyevin başını kim gətirsə, ona 1 milyon dollar mükafat veriləcək. Bizim xidmətli devrimizdə may ayında Ermənistandan Xocalı aeroportuna bizdən öncə 32 reys həyata keçirilirdi. Ancaq Əlif Hacıyevin dövründə bu reyslərin sayı 6-7-yə çatdırıldı və bir reysdə Bakı-Xocalı reys açıldı. Halbuki həmən müddətlərdə ancaq Yerevan-Xankəndi reysi fəaliyyət göstərirdi. Bir dənə də belə olsun Azərbaycan reysi, Bakı-Xocalı reysi həyata keçirilmirdi. Və məlumat daxil oldu ki, çünki qeyd etdim, o çox bacarıqlı bir insan idi, işin bilən bir insan idi. Məlumat daxil oldu ki, Zorbalayan, bu yüzdən İraq Türk qatili, Türk evladının qatili olan Zorbalayan Yerevandan növbəti reyslə Xocalıya gəlir və oradan Xankəndinə getmək istəyir. Və bunu bilən Əlif Hacıyev göstəriş verildi və biz tərəfdən Zorbalayan saxlanıldı. Xan kəndinə boşlanılmadı və Əlif Hacıyev Azərbaycanın o vaxtki keçmiş Daxili İşlər Naziri ilə əlaqə saxladı, müəyyən orqanlarla əlaqə saxladı ki, bu Zorbalayan təhvil verilsin Azərbaycan dövlət hüquq mühafizə orqanlarına. Lakin həmin devirdə Dağlıq Qarabağda Arkadi Volski başda olmaqla xüsusi bir idarə fəaliyyət göstərirdi ki, bu da sırf erməni pərəst bir insan idi, erməni mövqeyinə, erməni fikirlərinə yaxın olan bir insan idi. Və eləcə də Xocalı aeroportunda 4 ədəd zirehli texnika və 120
nəfər rus əskəri xidmət edirdi. Çünki qüvvələr qeyri-bərabər idi və bir 3 saatlıq danışıqdan sonra onu nəhayət Xankəndin Əlif Hacıyev boşlamadı və növbəti reyslə Zorbalayanı İrəvan şəhərinə geri qaytardı. Və həmin devrlərdə 1991-ci ilin avqust ayında Göranbay rayonunun Ağcakənd, sonra Çaykənddə yerləşən erməni daşnaqları, erməni vayevikləri Azərbaycan Dövlət Hüquq Mühafizə Orqanları tərəfindən bir əməliyyat həyata keçirildi və onların erməni yuvaları dağıdılaraq onlar oradan o kəndlər boşaldıldı və həmin günü Xocalı aeroportuna 28 reys həmin ermənilər daşındı. Təxmini bu axşam radələrinə qədər davam etdi. Təqribi 5-6 radələrində artıq bu reyslərin 28 reys tamam olandan sonra bu ermənilər Xankəndinə məqsəd bu idi ki, Xankəndində yerləşdirilsin. Bunu görən Əlif Hacıyev və təcili surətdə göstəriş verildi ki, yollar bağlanılsın, bu ermənilər bayabiklərdir, teröristlərdir, cinayətkarlardır, onların Dağlıq Qarabağın ərazisində yerləşdirmək olmaz. Bu, Ermənistan Respublikasına getməlidir. Və bu danışıq bir xeyli çəkdi və ən nəhayət o vaxt ki, komendant sahibinin rəisi general-mayor Safanov Xocalı aeroportuna təşrif buyurdu və göstəriş verdi ki, ermənilər Xankəndinə gedilməlidir. Əlif Hacıyev bildirdi ki, iradın bildirdi ki, mən Azərbaycan Dövlət Hüquq Mühafizə Orqanlarına tabiəm, ancaq mənə oradan bir göstəriş verilsə, onda mən bu işə baxaram, düşünərəm bu ermənilərin ora gedib getməsi vacibdir ya vacib deyil və ən nəhayət əfsuslar olsun ki, bir 4 saatlıq müddətdən sonra bunu görən general-mayor Safanov göstəriş verdi ki, rus əskərlərinə bəs ermənilər təcili zorla da olsa avtobuslara mindirilib Xankəndinə aparsın. Bunu görən Əlif Hacıyev, çünki o vaxtı Xocalı aeroportunun 21 nəfər idarə heyəti var idi, o 21 nəfərin də cəmi 4 avtomat silahı var idi. Ondan artıq bizim heç bir silahımız yox idi və radio qovşaq var idi Xocalı aeroportunda. Bunu görən Əlif Hacıyev cəld özünü itirmədən radio qovşağa yaxınlaşıb rus dilində götürərək rus əskərlərinə müraciət etdi ki, Xocalı aeroportu Xocalılar tərəfindən plamiyotlarla, qrantamiyotlarla mühasiriyə alınıb. Əgər siz cəhd göstərsəz ki, bu erməniləri Xankəndinə yerləşdirəsiz, mən sizin təhlükəsizliyi üçün cavab vermirəm. Təbii ki, bizim 4 nəfər, 4 ədəd avtomatımız var idi. Bundan başqa heç bir silahımız yox idi. Və bunu görən qarşı tərəf bu texnikaların söndürdü, gözləmə mövqeyi seçdi və bir müddətdən general-mayor Safanov gəldi Xocalı aeroportuna, Əlifə yaxınlaşdı. Dedi ki, sizinkilər icazə verdi ki, ermənilər Xankəndinə gitsin. Əlif razılaşmadı. Dedi ki, mənim sözlərim səni qane eləmir. Əlif dedi ki, xeyr, mənə zəng olunsa, mən onda başa düşərəm nədir, nədir. Və telefon bir təxmini 5 dəqiqə keçməmiş telefon zəng elədi Xocalı aeroportundan. Və Əlif Hacıyev telefona yaxınlaşdı. Azərbaycanın Nazirlər Kabinetindən belə bir qərar gəldi ki, bəli, ermənilər Xankəndinə buraxılsın. Çox həddindən artıq məyus oldu, rəngi qapqara qaraldı və trubkanı belə çırpdı stolun üstünə və çölə çıxdı. Rus dilində belə bir ifadə işlətdi, dedi, Atslavit ki, bu oyu deyəndə general-mayor Safanov çönərək yolun istədi ki, getsin və qarşısında 4 milis əl avtomatlı milisi görəndə təcrübləndi, çox pərt oldu və çöndə Əlif Hacıyevə dedi ki, Xocalılar bundan ibarətdir. Əlif gülümsəyərək dedi ki, bəli, belə Rusçan dedi, tak toşuna, kanyaşına, Xocalının isyanı çox bir pis rəng aldı Safanov və çöndü iti addımlarla Əlif Hacıyevə yaxınlaşdı. Biz dedik ki,
ola bilər, neyse artık bir hərəkət olar. Ancaq o görür ne inədi? Əl attı, Əlif Hacıyevin çiğnindən öz sinəsinə dartdı və onun alnından öptü. Dedi ki, Azərbaycan xalqı fəxr etməlidir ki, səni kimi oğlu var. Mən general mayoram, mən bir diviziyanı idarə edirəm, mən Əfqanistan müharibəsi görmüşəm, müharibələr görmüşəm. Amma sən sıravi bir kapitan, heç bir hərbi təcrübən olmayan bir insan, məni 4 saat, bu 4 zirehli texnika, 120 əskərlə məni 4 saat sən burada əsir saxladın, sənə hal aldım. Dedi və çönərək Xocalı aeroportun tərk etdi. Əlif, bilirsiniz necə bir insan idi? Mən deyərdim ki, əvəz olunmayan bir insan idi. Tək biz o 21 nəfər kollektiv deyil, bütün Xocalının o aqsaqqal öndə gedən, sözünün kəsərli olan insanlar da Əliflə oturub söhbət edən kimlik tapırdı. Və Əlifə inanırdı ki, Əlif dediyi cümləni virgülünə, nöqtəsinə qədər dürüst danışır və dediyi də sözün həmişə arxasındadır. Biz də eləncə, bəzən Əlif Hacıyev olurdu ki, Bakıya gəlirdi o Xocalının ağır günlərində. Xocalının, qeyd etdim, özünü müdafiə etmək iqtidarında deyildi. İqtidarında deyildi ona görə ki, 21 nəfər milisin 12 avtomatı və Xocalı milis bölməsinin 60 nəfər idarə heyəti var idi. O 60 nəfər idarə heyətinin cəmi 24-25 nəfər, 3 nəfərdən, 2 nəfərdən birinə bir silah düşmürdü. Sonra Xocalının özünü müdafiə batalyonunun 150 nəfər idarə heyəti var idi və o 150 nəfərin 3-4 nəfərinə bir dənə silah düşürdü. Bilin ki, biz hansı vəziyyətdə yaşayırdıq. Artıq həmən günlər, illərdə 91-in ən sonuncu anlarında bir xatirəni də danışım. 91-ci ilin sentyabrın 15-ində artıq bu Sovet qoşunları Xankəndini tərk etdi və həmən devirdə o Xankəndində fəaliyyət göstərən Sovet qoşunlarının bütün hərbi sursatları 366-cı alayın hərbi sursatına bərabər bir sursat var idi. Və onu bir dənəsinə qədər Erməniyə təhvil verib çıxdılar. Və bugünkü kimi yadımdadır, Qarqar körpüsünün üstündən keçəndə mən xidməti vəzifəmi verib evə gəlirdim, dincəlməyə gəlirdim. Əlif Hacıyevin də bir vaz maşını var idi. Vaz maşında oturdu, rus dilində o gidən rus əskərlərin müraciət elədi ki, yaxşı yol, sağ-salamat vətəninizə dönün, belə bir müraciət elədi, sizə yaxşı yol. Və həmən gündən təxmini bir 15-10 gün sonra bizim 2 milis nəfəri Ağdamdan Xocalıya gələrkən Əsgəran qalası tərəfində işıq stansiyası var. Onun yanında Əli və Matik ermənilər tərəfindən qabağa kəsilərək qəddarcasına qətlə getirildi. İnformasiya Əlif Hacıyevə tez daxil oldu və olanda göstəriş verdi ki, təcili o meyitlər oradan götürülməlidir və bizə göstəriş verildi. Və bizim o vaxtı da o 4 avtomatdan əlavə bizim 4 ədəd bronjilet, bronirovni kaskamız var idi və onları geydik. Biz bir zil maşınına, Sadak 2-nin maşınına oturduq, hadisə olan yerə gəldik, təcili komandiri, bir məsələni qeyd edeyim. Əlif Hacıyev o 21 nəfərimizə də hətta bir ölüm tapşırığı verəndə biz şərəf hissi duyurduq ki, Əlif Hacıyev bizi ən mühüm tapşırığa göndərir. Sanki fəxr edirdik onun o verilən tapşırığı yerinə getirməkdən ötəri və eləcə təcili olaraq o zil maşının üstünə mindik. Biz Əsgəran qalasının yanına artıq yaxınlaşanda o 2 nəfər qətlə yetirilmişdi. Və qalanın dibində erməni milisləri əl avtomatlı durmuşdu və orta buferin zonada bir zirehli texnika idi və bir 10 nəfərdən də ibarət rus əskərləri idi və bir polkovnik yaxınlaşdı. Mən də sarışınam, rusa oxşuyuram və meyitləri götürdük, baxdıq ki, əraziyə necə öldürüblər. Sonra Qarqar çayının o tayına baxdıq, Kəti dağına baxanda təxmini hava xəttiyindən 1,5 km bir məsafədə bu bizim milisləri qətilə getirilən bu teröristlər, ermənilər çayın otayında vaz maşını saxlayıb bizə baxırlar. Və Rus polkovniki yaxınlaşdı. Rusçan xəbər aldı ki, nə olub, nə hadisə baş verib. Mən də ona rus dilində cavab verdim ki, məgər görmürsünüz,
sizin gözünüz qarşısında Sovet Paqonun qətilə yetiriblər. Hələ siz bizdən xəbər alırsınız ki, nə olub? Və bu qətilə yetirilən bu teröristlər, bu əyəviklər, bax o çayın o tayında durur. Siz atəş açıb onu məhv edə bilərsiniz. Bunlar Sovet Paqonun, biz Sovet dövlətinə xidmət edirik. Biz də Sovet ölkəsinin vətəndaşlarıyıq. Və o cavabında mənə görün nə dedi? Dedi ki, bəs bizə icazə verilmir deyəndə mən də qayıtdım onun o sözünün ardınca ona dedim ki, əgər sənə icazə verilmirsə, onda rədd ol, get də buradan. O, onda nəhayət başa düşdü ki, mən Azərbaycanlıyam, dedi ki, ayyadum ol tısvayı. Başın sirkələyərək getdik və cəld biz o ümumiyyətləri oradan götürərək ərazini tərk etdik. Gətirdik və çatdıq komandirə, alacaq elədik ki, bəs verilən tapşırıq əmir yerinə yetirildi. Bax, Əlif Hacıyev belə bir insan olub. Onun hərsəng 24 ildir ki, biz onu itirdik. Ancaq şəxsən o itki ilə mən şəxsən mən barışa bilmirəm. Bəlkə həmən gün qismət olsaydı, mən Əlif Hacıyevlə bir yerdə olsaydım, mən bəlkə də ona atılan güllərin qabağını özüm verərdim. Çünki mən yox və mənimlə bərabər düşünürəm ki, o 21 nəfər ötəçliyində olan hər bir milis nəfəri bunu edərdi. Özdə heç nədən çəkinmədən. Çünki biz ondan qardaşlıqdan da yaxın münasibət gördük. Nə bilim, oğlum ataya mən deyərdim elədiyindən də gözəl münasibət gördük. Çünki hər bir işimiz olanda evdə atamıza, qardaşımızla paylaşa bilmədiyimiz işlərimizi biz Əlif Hacıyevlə paylaşırdıq. Və mənim üçün çox ağrıdıcıdır ki, Əlif kimi bir qardaşımız itirdik. Ya Allah, cəmi şəhidlərimizin yerini peşt etsin. Amin. Gün o gün gəlsin ki, torpaqlar alınsın, bəlkə onda Əlif Hacıyevin ruhu şad olar. Və bir xatirəni deyim, Xocalının ən ağır günləri idi. Artıq çörəklərimiz tükənmişdi, yeməyə heç bir şey yoxuydu. Çörəyin o un şoklarının dibi çırpılırdı. Və iki krokodil vertolyot Xocalını fevral ayında ilk səfər olaraq minamiyot atəşinə tutdu. Ermənilər artıq o xırda qruplar şəkilindən, böyük qruplar şəkilində fəaliyyətə başladılar. Və orada həmən ərazi vurulanda Əlif Hacıyev çıxdı sevinərək, gülümsənərək dedi ki, müsəlman xalqı qələbənin dadını dadmayıb. O dadı dadsa, onun qarşısında olduğu sözlərlə deyirəm, heç bir qüvvə tabı gətirə bilməz. Və ertəsi gün bir tapşırıq oldu ki, minamiyot atışından sonra İlham Qarayevlə dedi, çıxın bir ərazini baxın. İlham Qarayevdə Əlif Hacıyevin səmimi yanışdığı, çox istədiyi bir işçisi idi. İkimiz və mənlə İlhama göstəriş verdi ki, əraziyə baxın. Biz çıxdıq əraziyə, baxış keçirdik və həmən günü dekabrın 16-sında, 91-in dekabrın 16-sında 3 nəfər 48, 52, 53 yaşında erməni gətirdik. Bir ox tüfəngini də ondan müsadirə edərək və gətirdik. Mən buna ox tüfəngini verdim. Məni çəkdi belə, tutdu çiynimdən. Dedi ki, mən sənə güvənirdim, bu güvənci daha da böyütdün. Allahımdan çəkdi belə öftü, dedi ki, mənim həyatda 4 qardaşım var, sən mənim 5-ci və istəkli qardaşımsan. Sözləri mən ölən bir günə qədər yəqin ki, bunu da bilməyəcəm. Mən danışmayacağım. Mən hazırlığa şübhələ var hamısını deyirdim.
Vətən və torpaq uğrunda canlarından keçənlər heç bir zaman ölmürlər. Aylar, illər, fəsillər keçdikdə onların göstərdiyi igidliklər dillərdə gəzir, nəsildən nəsilə ötürülür. Belə ki, xalq öz igid övladlarına qəlbində əbədi heykəl ucaldır. Elə Əlif Hacıyev də elə oğullarımızdandır ki, qəlbimizdə əbədi yaşayacaq. Şəhidlər bizim həm niskilimiz, həm kədərimiz, ürək ağrımız, həm də ki, viqarımız, qürurumuz, örnəyimiz, ölməzliyimizdir. Allahdan bütün şəhidlərimizə rəhmət, ailələrinə səbir diləyirik. Mən şəhid oldum, yerim gözəldir, tək ağlama, canım, canım sevgilim, bağışla məni. Səni tək qoydum vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun. Mənim çox deyiləcək